Bugün onların günüdür. Cəmiyyətin xeyri üçün çalışan və bunun müqabilində maddi qarşılıq gözləməyən kəslərin, yəni könüllülərin. Bugün dünyanın bir çox ölkəsində milyonlarla insan könüllü fəaliyyəti ilə məşğuldur ki, onların da əksəriyyətini gənclər təşkil edir. Bu fəaliyyət sərhədləri aşarsa daha da maraqlı və faydalı olur. Bu fikir əbəs yerə səsləndirmədi. İndi sərhədləri aşaraq ölkəmizə gələn və burada könüllü olaraq çalışan gəncləri tanıyacağıq. Salam, mənim adım Anyadır. Mən Polşalıyam. Mənim 26 yaşım var. Mən EVS könüllüsüyəm. Bir ay buradayım və 7 ay sonra gələcəm. Anya Vitko hazırda Gəncədə olan Avropa Könüllülük Xidmətinin 3 könüllüsündən biridir. Polşadan gələn bu gənclər bir neçə ay Gəncədə çalışacaq və müxtəlif layihələr icra edəcəklər. Anya Patrik Şmitko ilə birlikdə Kəlbəcərdən olan məcburi köçkünlər üçün salınan qəsəbədəki uşaqlara könüllü olaraq dərs verir. Onların bu fəaliyyəti 9 ay davam edəcək. Mən ingilis dili tədris edirəm. Növbəti həftədən skateboard kursu təşkil etməyi düşünürəm. Planda yoga dərsləri vermək də var. Başqa fəaliyyətimiz də olacaq. Təbii ki, bu zamana bağlı məsələdir. Mən də Patriklə birgə çalışıram. Ondan fərqli olaraq mən qızlar üçün fitness dərsləri təşkil etməyi planlaşdırıram. Həmçinin ispan dilinin tədrisi ilə də məşğul olmağı düşünürəm. Yoldaşlarından fərqli olaraq Raksana Kaçmar isə gününün çox hissəsini gələcəyə Körpü Gənclər Təşkilatında keçirir. Bu xanım bir il Gəncənin qonağı olacaq. Mən gənclərin sosial aktivliyini artırmaq üçün buradayam. Hazırda yeni bir klub fəaliyyətə başlatmışam. Bu klubun üzvlərinə tək başına səyahət etməyin yolları və müxtəlif ölkələr haqqında məlumatlar veririk. Bundan əlavə kitab klubu da yaratmaq istəyirəm. Ümid edirəm, tezliklə o da fəaliyyətə başlayacaq. Gəncədə olduqları müddətdə Azərbaycanın mədəniyyəti və tarixini öyrənməyə niyyətli olan polşalı gənclər işə milli mətbəx nümunələrimizi sınaqdan keçirərək başlayıblar. Onlar Azərbaycan dilini də öyrənməyə həvəslidirlər. Mən özüm vegetarian olduğum üçün burada yetişən meyvə tərəvəzlər diqqətimi çəkdi. Xüsusilə də onların təzə və bol olması. Bundan başqa insanlarınız olduqca dostcasınadırlar. Tanış olmaq, danışmaq, görüşmək istəyirlər ki, bu da məni çox sevindirir. Azərbaycan dilində ən sevdiyim sözlər hələ ki salam, babat, çay və ikidir. Çay sözünü çay içməyə xoşladığım üçün sevirəm. Burada çoxlu çay içirəm. Düzdür, Azərbaycan dilində tələffüzüm hələ ki yaxşı deyil, amma inanıram ki, bir neçə aya düzələcək. Bir də nərd oynamaq öyrənmək istəyirəm. Buranın havası çox xoşuma gəldi. Günlər günəşli keçir. Raksana kimi mən də çay içməyi çox sevirəm. Yeməklərinizi də bəyəndim. Ən sevdiklərim sizin dediyiniz kimi kətə, mərci şorbası və kartoflu piraşki oldu. Bir də sözsüz ki, insanlarınız. Onlar gülərüz və dostcanlıdırlar. Belə. Bu gənclərlə söhbət zamanı bir daha əmin olduq ki, könüllülük fəaliyyəti həqiqətən də sərhəd tanımır, sözün hər mənasında. Dilindən və dinindən asılı olmayaraq insanlara ümid və təbəssüm bəxş etmək elə də çətin deyil. Elə könüllü olmağın əsas qayəsi də məhz budur. Gülnar Fazilqızı, Elgün Sağoğlu, Gəncə.